Gəncənin Nizami rayonunun sabiq icra başçısı Məharət Mustafayevin oğlu Sərxan Mustafayev bağlı nömrəyə sahib olan BMW markalı yeni avtomobilinin fotosunu gündəm edib. Demokratik Az'ın elde ettiği məlumata görə maşın sabiq icra başçısının oğluna növbəti avtomobil hədiyəsidir. Özünün qiyməti təxminən 40.000 manat olan BMW'nin 10-20.000 manat arasında dəyişən AZ20DD001 dövlət nömrə nişanına sahib olması daha çox diqqət çəkir. Xatırladaq ki, qalmaqallı məmur övladının adı bir müddət öncə Gəncədə həbs edilən Cəmilə adlı yüngül əxlaqlı qadının onu alçaldıcı intim videoya çəkməklə şantaj etməsi olayında da hallanmışdı.